Ukraynanın siyasi və hərbi rəhbərliyinin Rusiya ərazisindəki hərbi obyektlərə zərbələr endirmək üçün kifayət qədər iradəsi var. Çünki onlar həmin mövqeylərdən Ukraynanı atəşə tutur. Bu barədə ölkənin Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilov deyib. Milli Təhlükəsizlik və Müdafiə Şurası ərazimizdə baş verən bütün hərbi hadisələrə nəzarət edir. Biz Ukraynaya atılan raketlərin hansı istiqamətdən gəldiyindən xəbərdarıq deyə Danilov vurğulayıb. İyulun 27-sində ölkə prezidenti Vladimir Zelenski də Rusiya ordusunun Ukrayna şəhərlərinə atəşə tutmasına münasibət bildirərkən qeyd edib ki, bütün raket hücumlarına ağır cavab zərbələri endiriləcək. Prezident həmçinin əlavə edib ki, Ukrayna yaxın 3-6 həftə ərzində Rusiyanın ələ keçirdiyi bütün əraziləri geri qaytarmalıdır. Xatırladaq ki, Rusiyanın fevralın 24-də Ukraynada başlatdığı hərbi əməliyyat bugünə kimi davam edir. Bu müddət ərzində Ukraynada hərbçilərlə yanaşı azı 5000 dinc sakin həlak olub. Birləşmiş Millətlər Təşkilatının məlumatına görə ən çox dinc sakin Donetsk və Luqanskda ölüb.